alemlere rehb olan Allah Teala'ya şükürler olsun. O merhametlerin merhametlisi, rahimlerin rahmisidir. Merhametli ve rahimli insanları sevendir. Ağıyla kulun, zenginle kasırın seçilmeyeceği kıyamet gününün sahibidir. Ya Rabbi, halkımızı, milletimizi doğru yola yönetkinen, beğendiğin bendelerin yoluna yönet, yolundan azmışların yoluna yönetme ya Rabbi. Allah Teala'nın nezer merhameti bütün beşeriyetin, xüsusən Azerbaycan halkının ve onun mən halkının bir sarı xidmətçisiyəm deyən Prezidenti İlham Əliyevin üzerinden eski olmasın. Cənab Prezident İlham Əliyev, mən yüz minlər və axsaqqallar, ziyalılar adından sizə müraciət edirəm. Oxuduğum orta məktəb illərində, ali məktəb illərində 60 yaşından artık keçmişəm. Eşitdiyimdə, bildiyimdə heç bir padişahda, hökümdarda, mərkəz qanda katibində, prezidentdə, liderlərdə mən xalqımın bir sahibməsini deyən ikinci bir lideri mən görməkdim sizdən başqa. Bir Həzrət Əli Aleyhisselam buyurub ki, mən xalqımın nökəriyəm. Bir də siz buyurursunuz ki, mən xalqımın bir sarı xidmətçisiyəm. Bu o deməkdir, siz xalqın sevincini bilirsiniz, xalqımızın, millətimizin qəm bilmişsiniz. Allah Teala Ulu Öndər Heydər Əliyev cənabları rəhmət eləsin, ruhu şad olsun. O, Hüseyin Cavidin nəşin uzaq Sibirdən Naxçıvana getirməklə bütün Azərbaycan xalqının, Türk xalqının qəlbində özünə heykəl qoydu. Bu danılmaz faktdır. Siz Macaristanda erməni zabitin öldürən Ramil Səfərovu Macaristandan vətənə gətirdiniz və ağır əbədi azabdan məhrum kimi bir cəzadan uzaqlaşdırdınız. Xeyirxahlıqsın təbiətinizdədir. Bu günləri millətimin, xalqımın qeyrətli şərəfi evladı, yetimin, yesirin, imkansın halına yanan, başqasının dərdini öz dərdi bilən Mübariz Mənsimov Türkiyədə həbs olubdur. Erməni kimi bir azğın, zalim, manyak bir düşmən olan millətin belə bir xeyriyyəçi evladını həbs eləmək, düşmənə güc verməkdir. Millətin beli sındırmaqdır. Siz Allaha şükür, Cənab İlham Əliyev, dünyada səs eşidən bir prezidentsiniz. Türkiyə xalqı ilə də biz qardaşıq. Ulu Öndər Heydəliyev buyururdu ki, biz Türkiyə ilə iki devlət, bir millətik. Bizim böyük qardaşımız Türk milləti. Hər halda Tayyip Erdoğan'ın da yanında sizin sözünü işlenir. Sizdən bir aksaqqal kimi, bir ziyalı kimi, ömrümün 40 ilin xalqın səhiyyəsi yolunda həs edən bir ziyalı həkim kimi sizdən xahiş edirəm. Mübariz Mənsimovun azad olunmasında əlinizdən gələn əsirgəməyin. Bu xalqın sizə olan mərhəmətin, sevgisin, məhəbbətin əl çatmaz zirvələrə qaldırır. Xalq sizi sevir. Çünki siz həmcə xalqın qəmin, öz qəminiz, dərdin, öz dərdiniz, sevincin, öz sevinciniz bilirsiniz. Mübariz Mənsimov mənim qohumum deyil. Üzün görmədiyim bir insandır. Ancaq bilirəm, eşitdiyimə görə yüzlərlə, minlərlə yetimə, yesirə, imkansa, tələbəyə, xəstəyə həmişə əl tutubdur. Xeyriyyəçi bir insandır. Düşmanımız erməni milləti belə insanları görəndə başına daş düşür. Bu günləri onun həbsdə olmağı bizlə düşmən olan erməni millətinə ruh yüksəkliyi verir. Çünki qüvvər adamdır, qüdrətli adamdır, imkan adamdır. Deyir, bağanı ya öldür, ya arxasına çevir. Belə bir insan millətimin, Türk xalqının belə bir qiymətli evladının bu günləri həbsdə olması bizi sarsıdır. Sizdən xahiş edirəm, Cənab İlham Əliyev cənabları. Siz xeyirxah insansınız. Xeyirxahlıq sizin təbiətinizdədir. Sizin xarakterinizdir. Sizin əsl tərcümə halınız xeyirxahlıqdır. Xahiş edirəm. Bir el atası kimi, Azərbaycan xalqının əvəz olunmaz bir şəxsiyyəti, bir prezidenti kimi, bir el atası kimi sizdən kömək istəyirəm. Mübariz İbrahimovun ailəsinə, valideynlərinə, qoca ölüm yatağında olan valideynlərinə qayıtmağına kömək edin. Bu sizi tarixdə bir daha sizi əl çatmaz zirvələrə qaldıracaq. Siz əvəz olunmaz bir şəxsiyyətsiniz. Biz bunu görürük. O arif insanlar, qanın damarında Azərbaycanın qanını axan insanlar sizin böyüklüyünüzü duyur. Bu addımınız sizi bir daha zirvələrə qaldıracaq. Bugünkü gün hansısa bir dövrün keçmişidir. Siz tarixdə bir böyük bir şəxsiyyət kimi
atanız kimi qalacaqsınız, yaşayacaqsınız və biz qəlbimizə sizə heykəl qoyacaq. Allah Teala Mübariz Məhsulun azad olunmasında sizə yardımcı olsun. Dünyada səsləşdən bir prezidentsiniz. Hər halda Erdoğan sizə böyük sevgi ilə, məhəbbətlə yanaşır. Biz bunu duyuruq. Sizi eşidək, xaric edirəm sizdən Mübariz Məhsulun azad olunmasında əlinizə gəlmə əsirgəməyin. Allah sizə yar olsun. Cənab Erdoğan, siz böyük Türk xalqının rəhbərisiniz. Biz öz prezidentimiz İlham Əliyev Cənablar kimi sizə böyük saygı, qayğımız, hörmətimiz var. Mən sizi bir rəhbər kimi, müsəlmanı hər yerdə qoruyan bir rəhbər kimi, bir lider kimi görmüşəm. Bir neçə il bundan öncə Fələstində müsəlman qanı axarkən siz Fələstinə kömək edirdiniz, ərzaq, dava, dərman göndərdiniz. Həmən o maşın karvanına Hüsnü Mübarək, Misrin prezidenti və Səudi Ərəbistan prezidenti mani olurdu. İmkan vermirdi ki, həmən o kömək maşınları, o karvan Fələstinə daxil olsun. Orada can verən yaralılara, xəstələrə, əzab görən ərəb millətə, müsəlman xalqına o kömək mani olurdu. Bir növ düşmənə kömək, düşmənin dostu, düşmənimiz deməkdir. Yəni, Yahudiyə öz ehtiramını göstərirlər. Hansı ki, Hüsnü Mübarək axıda Amerikanı əli ilə dünyasını dəyişdirmək oldu. O, müsəlman qardaşa olan köməyə mani oldu. Orada biz sizə böyük hörmət bəslədik. Sizin Fələstində o axan qana qarşı ehtiraz səsini biz eşitdik. Biz sizi bir müsəlmanın xilaskarı kimi tanıdıq orada. O vaxt mən belə bir şiir yazdım sizin şərəfinizə. Utanım yerinə Hüsnü Mübarək, düşmənə itayətdən sən daha əl çək. Qonşunda axarkən müsəlman qanı, ağa bilirsən cəllad Amerikanı. Utanım yerinə sənin Səudi. Ey zahiri müsəlman, batini Yahudi, başıma bağladığın o qırmızı şal, arvat şalıymış, ha qoca kral. Eşq olsun sənə, ey Erdoğan. Ey Erdoğlan, Erdoğan, sənsən Atatürk'ün evladı, hər yerdə müsəlmanın imdadı. Günəş tək nurlandırdın cəhanı, qoymadın axsın müsəlman qanı. Nə müsəlman, bütün insanlığın xilaskarısan, sən Peyğəmbərimin harayısan. Hacıyam, aşıqam səndəki kişiliyə, mərdliyə, ömrümdən pay verməyə hazıram sənə. Cəsarətdə bənzəyirsən Həzrət Əliyə, Ömərimsən, Osmanımsən, Erdoğanım, müsəlmanın xilaskarısən Erdoğan. Cənab Erdoğan, Atatürk buyurur ki, Türkün Türkdən başqa dostu yoxdur. Azərbaycan xalqı bədnam qonşularımızın böyük zülmünə məruz qalıbdır. Torpaqlarımızın 20% erməni işğalı altındadır. Qızlarımız, gəlinlərimiz əsir düşündü. Millətimin qeyrətli evladları həmişə düşmənin gözünə ox olubdu. Bu günləri sizin ölkənizdə həbs olan Mübariz Məhsimov Türk xalqının, Azərbaycanın sevimli, qeyrətli, mərd evladıdır. Peyğəmbər Əfəndimiz Hatəm-i Tahirin qızı əsir gətirilir. İslamı qəbul etmədiyinə görə bu kənddə İnsanlar əsir gətirilir Peyğəmbər Əfəndimizin yanına. Peyğəmbər Əfəndimiz əsirlərlə tanış olanda görürlər ki, bir əli qolu bağlı qız da gətirilir. Soruşur ki, kimdir bu? Deyirlər ki, ya Rəsulallah, o Hatəm-i Tahirin qızıdır. Bizlə işi kimi vuruşdu. Axı bir təhər onu tərk silah ilə gətirmişik. Peyğəmbər Əfəndimiz buyurur ki, əsgərlərə, Allaha rəva deyir ki, elə bir kişinin səhabə sahibinin qızın, siz mənim yanıma belə gətirmişsiniz, onu açın, azad edin. Peyğəmbər Əfəndimiz, baxmayaraq ki, İslam'a qarşı, dinimizə qarşı, Qurana qarşı vuruşan bir səhabət sahibinin qızın, o səhabət sahibi bilə azad edir. Yüzlərlə, minlərlə, yetimə, yesirə, imkansıza, tanıdığına, tanımadığına rəhm edən bir Türk xalqının evladı bu günləri həbs olubdur. Ölüm yatağında yatan atası, anası əzabla, əziyyətlə can verir. Bu bizi sarsıdır. Bu bizim düşmənimizin dərmanı tökməkdir. Bu düşmənə ruh yüksəliyi verməkdir. Siz axı bizim qəlbimizdə
bir Müslümanın xilaskarcı mı kalmışsınız? Sizi biz Müslüman aleminin, İslam aleminin böyük xilaskarcı mı tanıyırıq? Necə öz prezidentimiz İlham Əliyev cənablarına ulu öndərə məhəbbətimiz olduğu kimi biz sizi də sevirik. Çünki həmişə ulu öndər böyük sayğı ilə, qayğı ilə Türk haqqına yanaşırdı. Həmişə biz iki devlet, bir millet deyibdi. Bu günləri Azərbaycanın, Türk'ün qiymətli, dəyərli evladı həbs oldu. Mənə elə gəlir ki, buradakı anlaşılmamazlığı siz çözəcəksiniz. Bu günləri yüz minlərlə Azərbaycan xalqının evladlarını sevindirəcəksiniz. Mübariz Mənsimovun ancaq xeyri gələ bilər. O xeyrxahlıq, kara gəlmək, əl tutmaq onun təbiətindədir, onun xislətindədir. Sizdən xahiş edirəm. Siz onu azad eləməklə bütün Azərbaycan xalqının, Türk xalqının qəlbində özündə heykəl qoyacaqsınız. Sizə olan sevgini, sizə olan məhəbbəti əl çatmaz zirvələrə qaldıracaqsınız. Sizdən yüz minlərlə aqsaqqallar adından, ziyalılar adından xahiş edirəm. Bu işə yol verməyin, verilməsin. Bu günləri Mübariz Mənsimovun güvəndiyimiz, arxa çevirdiyimiz Türk xalqının içərisində həbs olunmağı bizim dostluğumuza xələl gətirə bilər. Sizə olan sevgiyə xələl gətirə bilər. Mən Mübariz Mənsimovu tanımıram. Doğumum deyil, əqrəbam deyil. Ancaq bir insan kimi onu sevirəm. Bir Türk xalqının evladı kimi sevirəm onu. Bir müsəlman kimi onu sevirəm. Sizdən xahiş edirəm Allah rızasına. Atatürk'ün ruhu xatirinə, Ulu Öndər Heydərin ruhu xatirinə, onun azad olmasında əlinizdən gələn əsirgəməyin. Bu əməlinizlə siz bizim qəlbimizdə, özünüzdə heykəl qoyacaqsınız. Həmişə sizə olan sevgimiz, məhəbbətimiz tükənməz olacaq. Allah bu işə sizə yardımcı olsun.